İnfo Xəbər kanalımıza hoş gəlmisiniz. Kanalımıza abunə olmağı, videolarımızı bəyənib və yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. Azərbaycanın Qarabağ bölgəsində Rusiya sülhməramlılarının müvəqqəti xidmət apardıqları ərazilərdə yaşayan ermənilər növbəti dəfə özbaşınalığa cəhd edirlər. Sosial şəbəkənin Ermənistan segmentində yayılmış elanda Xankəndidə festival hazırlığından xəbər verilir. Sunrise festival təşkilatçılarının Livan və Rusiyadan Qarabağa köçmüş ermənilər Şuşan, Keşişyan və Livita Kopyan olduqları bildirilir. Onlar iyunun 24-dən iyulun 3-ünə qədər Xankəndidə sərgi, konsertlər, film nümayişləri və s. təşkil etmək fikrinə düşüblər. Üstəlik burada erməni diasporunun nümayəndələrinin iştirak edəcəkləri də qeyd olunur. Ermənilərin özbaşınalığı hələlik bir kənara qoyaq keçək bunu doğuran səbəblərə. İlk növbədə burada Rusiya sülhməramlılarının fəaliyyətindəki nöqsanları vurğulamaq lazımdır. Hər halda onlar hansı dövlətin ərazisində xidmət apardıqlarını yaxşı bilirlər. Onu da bilirlər ki, Azərbaycan ərazisində dövlətimizin icazəsi olmadan hər hansı bir tədbirin keçirilməsi heç bir prinsipə sığmır. Belə olan halda isə sülhməramlıların bu cür laqeyd davranışı növbətdə onların qeyri-peşəkarlığı və yaratmaz fəaliyyəti ilə birbaşa əlaqələndirilə bilər. Xidmətlərindən analoji qaydada onlarla qalmaqla yadda qalan Rusiya sülhməramlıları missiyaları kimi özlərinin də bu ərazilərdə müvəqqət olduqlarını unutmamalıdırlar. Çünki vəzifəsi əslində sülhə töhfə vermək olan bu kontingent öz yaratmaz fəaliyyəti ilə hələ də təxribatlarından əl çəkməyən ermənilərin dəyirmanına su tökür. Ermənilər isə bu vəziyyətdən hər zaman istifadə etməyə çalışırlar. Odur ki, buradan daha bir səbəbi ortaya çıxartmış oluruq. Bu, ermənilərin arasında dinç həyatı deyil, təxribat və xaos istəyən separatçı qüvvələrin destruktiv fəaliyyətidir. Ermənilər bu cür təxribatlara yol verməklə Azərbaycan tərəfinin sinir ucları ilə oynamağa cəhd edirlər. Ümumiyyətlə, bu cür qüvvələrin fəaliyyəti bir mənalı olaraq regionda süni gərginlik yaranmasına hesablanıb. Regionun əsas hərbi siyasi gücü olan Azərbaycan isə istənilən prosesləri diqqətlə izləyir və adekvat tədbirlər görür. Yaxın keçmişdə Laçın dəhlisindən geri qaytarılan erməni maşınları kimi nümunələri xatırlatmaq kifayətdir. 44 günlük müharibədə döyüş meydanında tarixi zəfər çalan Azərbaycan dövləti post-münaqişə dövründə sülh üçün səylərinə əsirgəmir. Azərbaycan şərtləri diktə edən tərəf olsa da dövlətimiz beynəlxalq hüququn prinsiplərinə daim hörmətlə yanaşır, müəyyən məsələlərdə humanizm mövqeyindən çıxış edir. Bu, həm də Azərbaycanın global arenadakı etibarlı tərəfdaş imicini möhkəmləndirir. Təbii ki, hər bir proses özünə məxsus çərçivələr daxilində icra olunur. Bu, o deməkdir ki, Qarabağda yaşayan ermənilərin birbaşa və ya kimlərinsə əllə təxribatı əl atma cəhdləri özbaşınalıq fikrinə düşmələri Bakının diqqətdən kənar qalmır. Azərbaycan istənilən məqamda ermənilərə daha bir qulaq vurması verməyə qadirdir. Üstəlik, bu zaman öz yaratmaz fəaliyyətləri ilə ermənilərə yaşıl ışıq yandıran sülhməramlılar özləri erməni maşınlarını gəldikləri istiqamətdə geri göndərməli olacaqlar. Necə deyərlər, Bakı heç öz əlini bu işə bulamadan təxribatçıları növbəti dəfə cəzalandıra bilər. Əgər ermənilər israrla harda olduqlarını, söz sahibinin kim olduğunu anlamaq istəmirlərsə, onu izah etmək, növbəti dəfə xatırlatmaq Azərbaycan üçün olduqca sadə bir prosesdir. Rusiya Qarabağda müxtəlif ssenarilər üzərində düşünür. Bu işdə ona təbii ki, Ermənistanın yardım etməkdə maraqlıdır. Daxildə baş verən etiraz aksiyaları, təzyiqlər, Nikol Paşinyan hakimiyyətinə bu proseslər fonunda dividend qazanmaq baxımından hava su kimi lazımdır. Elə bunun nəticəsidir ki, Brüssel görüşünün ikinci raundundan sonra Ermənistanla Azərbaycan arasında növbəti görüşlərində uğurla keçəcəyini gözlənildiyi bir zamanda aprelin sonuna planlaşdırılan iki dövlətin komissiyalarının görüşü təxirə salındı. Bunun ardınca eyni hal ikinci dəfə
təkrarlandı. Brüssel görüşünün Rusiyanın maraqlarına uyğun gəlmədiyi üçün gözlənildiyi kimi Moskva faktoru öz işini görməyə başladı. Ukraynadakı savaşı bitənə qədər Azərbaycanın başı açılmasın deyə Ermənistanla sərhədində atışmaya tövbə verən Rusiya eyni prosesi Ermənistanda fərqli formada etiraz dalğaları ilə təkrarlayır. Beləcə, həm Nikol Paşinyana barmaq silkələyir, həm də Brüsseldə verdiyi vəddən çıxış yolu tapmaq üçün bəhanə təklif etmiş olur. Nəzərə alsaq ki, Ermənistan silahlı birləşmələri də Azərbaycanın Kəlbəcər rayonu istiqamətində son zamanlar xüsusi fəallıq nümayiş etdirdilər. Demək ki, Rusiya Bakıya da bu yolla mənim iznim olmadan bu regionda sülh imzalaya bilməzsiniz mesajı vermək istəyir. Moskvanın göstərişinə uyğun olaraq Ermənistan daxilindəki müxalif qüvvələr xüsusilə də Qarabağ klanı hələ də əlaltılarının olduğu ortadakı özbaşınalıq xaos durumdan istifadə edərək Azərbaycanın mövqelərini vaxtaşırı ateş altında saxlayaraq ordumuzu təxribata çəkmək istəyirlər. Nəticədə sülh danışıqları sərhədlərin delimitasiyası məsələnin gündəmdə olduğu bir vaxtda Azərbaycanın səbrini daşıraraq cavab tədbirlərindən də ötəsini etməyə məcbur qoymaq niyyətindədirlər. Beləcə, Moskvanın himayəsində olan revanşist qüvvələrin Avropa İttifaqına və xüsusilə də Nikol Paşinyana deməyə əsasları olsun ki, görürsən, bu da sülh sazişini imzalamaq istədiyiniz Azərbaycan. Baxın, bizim Azərbaycanla sərhəddə problemlərimiz hələ də qalır. Bölgədə münaqişə vəziyyəti davam edir. Sülh üçün mümbüt vəziyyət mövcud deyil. Ermənistanın bölgədə sülhlə bağlı məsələdə destruktiv mövqeyini hər an görmək mümkündür. Belə bir vəziyyəti bir neçə gün öncə yenidən müşahidə etdik. Belə ki, MDB Xarici İşlər Nazirlərinin düşənbədə keçirilən iclası çərçivəsində Sergey Lavrovla ayrıca söhbətdən sonra Ermənistan Xarici İşlər Nazirliyi rəhbəri Ararat Mirzoyan mediaya açıqlamasında bildirdi ki, Azərbaycan-Ermənistan sərhədinin delimitasiyası üzrə işçi qrupunun ilk iclası mayın 17-sində Moskvada keçiriləcək və orada tərəflər arasında sülh danışıqlarına başlanacaq. Lakin erməni nazirin dediyi vaxt və də yetişsə də danışdığı Ermənistan hakimiyyətinin növbəti uydurması yalanı kimi yadda qaldı. Artıq Nikol Paşinyanın rəhbərlik etdiyi Ermənistan dövlətinin Azərbaycanla yanaşı qərbi daldatmaq cəhdini yaxşı görən Avropa İttifaqı Rusiyanın müxtəlif yollarla təsirindən qopmağa qoymadığı rəsmi ravana gəlinən razılıqları xatırlatmaq üçün növbəti dəfə Brüsselə dəvət edib. Bu ayın 22-sində Avropanın siyasət paytaxtında Şarl Mişelin vasitəçiliyi ilə keçiriləcək növbəti görüşməsi İravana götürdüyü öhdəlikləri təcili olaraq yerinə yetirmək üçün xatırladılması nəzərdə tutulan bir görüş olacağı istisna edilmir. Əslində Qərb bununla Paşinyana ya Rusiya ya biz kimi seçim imkanı verəcək ki, bu da İravanın manevr imkanlarını xeyli dərəcədə azalda və Ermənistan rəhbərliyini konstruktiv addım atmaq məcburiyyətində qoya bilər. Son günlər Azərbaycan xüsusilə istər siyasi, istərsə də hərbi nöqteyi nəzərə çarpacaq dərəcədə təmkin göstərərək Ermənistandakı revanşist qüvvələrin hilələrinə alət olmadı. Bu vəziyyət Brüssel görüşü öncəsi Bakının əlini daha da qüvvətləndirdi. Amma Azərbaycanın da bu məsələdə çox təmkinli nümayiş etdirmək fikri yoxdur. Bakının da səbri bir yerə qədərdir. Düşünürəm ki, Brüssel görüşü Paşinyan hakimiyyəti üçün ciddi və son sınaq ola bilər. Artıq Bakı bir daha anladı ki, Ermənistanın ipinin üstünə odun yığılası deyil. Onunla ancaq göc yolu ilə danışmaq fayda verəcək. Ukraynanın Telegram kanalları Prezident Vladimir Zelenskinin fiziki məhv edilməsi riski ilə bağlı xəbərlər yaymağa başlayıblar. Bu barədə xəbər verən Pravda.ru saytı, məsələn, Legitim Telegram kanalına istinadən yazır ki, serial qəhrəmanı Zelenski tezliklə bir çox Hollywood ssenarilərinə uyğun olaraq anti-qəhrəmana çevriləcək və oyundan ayrıldıqdan sonra öləcək. Telegram kanal Zelenskinin şəxsi təhlükəsizliyi ilə bağlı narahatlığını bildirən ABŞ-ın Milli Təhlükəsizliyi üzrə müşaviri Jake Sullivan açıqlamalarına diqqət yetirirlər. Colorado ştatının Aspen şəhərində keçirilən təhlükəsizlik forumunda çıxışı zamanı Sullivan bunları deyib. Biz Zelenskinin şəxsi təhlükəsizliyindən narahatıq. O, Rusiya kimi düşmənlə mübarizə aparan müharibə lideridir. Rusiya isə amansız qəddar və demək olar ki, hər şeyə qadirdir. Prezident Zelenski özünü qorumaq Ukraynada hökumətin davamlılığı üçün ehtiyat tədbirləri görür və biz buna hər cür kömək etməyə çalışırıq. Sullivanın bu çıxışını Fox News yayıb. Legitim Telegram kanalı iddia edir ki, Qərb Zelenskinin fiziki cəhətdən aradan götürülməsi planı pərdəarxasında bütün oyuncuların Ukrayna ilə bağlı Yugoslaviya ssenarisi ilə razılaşdığı anda həyata keçiriləcək. Zira da Telegram kanalı isə yazır ki, Ukrayna silahlı qüvvələrinin hazırki komandanı Valeri Zaluzni Vaşinqton və Londonun yeni seçimidir və Zelenskinin yerinə tutaraq
Ukraynanın yeni qəhrəmanı olacaq. Hər iki Ukrayna kanalı izah edir ki, Qərb hazır ki, prezidentin aradan götürülməsini ruslar tərəfindən icra edildiyini deyə bilər. Prezident zəhərləyib, bunu rusların etdiyini deyəcəklər. Rusiya nəşri deyir ki, belə bir ssenarinin üzərində işləndiyini Britaniya kəşfiyyatının rəhbəri Richard Murmanskində keçirilən təhlükəsi formunda verdiyi bəyanatlarda sübut edir. Belə ki, çıxışında o, Moskvanın əsas niyyətlərindən birinin Zelenskini aradan götürmək olduğunu deyib.